Deməli buradan bunu götürürük. Qızlar baxırsınız. Quşu belə vururuq. Bura kimi hələ tərbiyəli qızdır. Bak qız birinci belə pozulur. Bura kimi gəlir, gəlir. Birinci oğlan, ikinci oğlan. Atır gedir üçüncü oğlan, atır gedir dördüncü oğlan. Burada uca həyatdan bezir, deyir cəhənnəm. Hansı alar alar. Quruqda dayandı. Hansı alar alara gələndə canım. Burada uca qız uca, keçib də uca dayda sərhədləri keçib. Bura uca gələndə başlayır ev yıxmağa. Ev yıxmaqda yəni uca evli kişilərə dadanmağa. Uca məcburdur, başa düşdüm, subay oğlan almır, məcburdur evli kişilərə. Uca bu çəpəri belə dönəndə, bacımız qurban, bu quşu ki belə uzatdıq. Uzadıb, buradan belə çəpəri qalınlaşdırıb. Bak görürsən, iki, bir, iki. Həyat da bundan ibarətdir. Bu onun arvadıdır, bu da gəzdiyi qızdır. Ortası da ailəyə düşən qara mərmər. Yəni, mollanın elədiyi ev yıxan mərmər. Gördünüz? Amma bütünlükdə nə gedir? Həmin o ev yıxan qız gedir. Qazanan ev dağdan olur. Gördünüz? Bu quşu belə çəkib bacımız. Yaxşıdır, super izahdır. Bəli, bacı qurban. Makyajla belə bir izah görmüşdünüz, görməyəcəksiniz, heç orada görməmişsiniz.